İndi isə iki öz qəzəlimizi çatdırmaq istəyirəm. Biri köhnə qəzəldir, çoxdan yazılıb. Biri isə yeni yazmışam. Onları istəyirəm diqqət üzə çatdırım. Deyir, könül sükuta qərq olub, sızıltısında bir səsin, doğur qaranlığın gözün parıltısında bir səsin. Doldu körpə duyğular, boğuldu yaşlı qayğılar, qırıltısında bir səsin, xırıltısında bir səsin. Qum əlləriylə söz yazır həyətdə bəstəkar külək, qıçıltısında bir sözün, qıyıltısında bir səsin. Ürək könül, kağız da var, qələm də var, qəzəl də var, payız da var, xəzəl də var xışıltısında bir səsin. Otaqda bir söz aşiqi, uzaqda nurlu musiqi, zərif düşüncə rəqs edir işıltısında bir səsin. Qanadlanır səmaya ən səmimi bir dua kimi, qanadlanır səmaya ən səmimi bir dua kimi, sədası körpə quşların xırıltısında bir səsin. Tərəh gedir, tərəh qalır, ne ayrılır, qədəh qalır, uzaqlaşır saadətin qıçıltısında bir səsin. Görüm ümidi var kimin, yanar çırağı azimin, boğur qaranlığın gözün parıltısında bir səsin.